Seçək əsərin qəhrəmanını. Fərəq xanım, sualları məlumdur. İki prizmadan yanaşmağa çalışacağım. O qədər dərin, o qədər ruhu tərpədə biləcək bir mövzuya toxundunuz ki, İlhan bəy. Bir var, sosial həyatımızda yaşadığımız çətinlikləri böyüdüb, onu çarəsizliyə qədər gətirib çıxartmaq. Bu sənin səhvlərindir. Bu sənin həyatdakı yanlışlıqlarındır. Bir də var ki, həyatın sənə verdiyi acıların qarşısında aciz qalmaq Peyman bəy kimi. Yaxşı, Tahirə xanım, səhv yanlış demişkən, insan səhvlərinin yanlışlarını sevməlidir. İnsan, mən bir söz deyəcəm. Yoxsa barışmalıdır sadəcə. Mən onkoloji əməliyyat dönəmində mənə belə bir sual verdilər həmkarlarım. Bir müddət hamıdan gizlətdim və sonra gizlədə bilmədim. Niyə görə gizlətdim? Oğlum əskərlikdə idi deyə qorxurdum ki, bilsə, eşitsə narahatlıq yaradacaq. Və uzun müddət hətta yaxınlarımdan da gizlətdim. Amma elə bir yerdə, elə bir dönəmdə, elə bir həyat tərzində yaşayırıq ki, heç nəyə gizlədə bilmirik. Mən xərçəngi sevməyə başladım. Xərçəng, xərçəng xəstəliyin adı gələndə bir vahimə yaradır da hamıda. Tarix xan, bu çox böyük etirafdır ha bu. Çox. Mən xərçəngi sevməyə məcbur qaldım. Bu da böyüklüydü. Bunu bacarmaq da böyüklüydü. Bəli. Mən onu sevməsəydim, onun nazı ilə oynamağa məcbur qalmasaydım, o mənə qalib gələcəkdi. Ailədə necə ki, əri sevəndə və ya həyat yoldaşını sevəndə onun xırda para qüsurlarını, onun səni incitdiyini ötüb keçməyə bacarırsan, bax, həyatdakı bəzi yanlışlıqlar, bəzi acılar, bəzi ağrıları sevmək lazımdır. Onu sığallamaq lazımdır ki, onun zəif tərəflərini tuta biləsən, görə biləsən. Və mən o ifadəm çox sonra məşhurlaşdı. Mən həqiqətən o xəstəliyimi sevməyə öyrəndim. Və onu öyrəndikcə, o sevməyə, onu başladıqca, onun zəif tərəfləri ilə özümə güc topladım. Bayaq sual verdiniz ki, Nigar xanıma ki, xoşbəxt qadınsız. Efirdən, studiya qarşısında, tamaşaçılar qarşısında bir güclü, bir xoşbəxt, bir heç nəyə ehtiyacı olmayan, problemlər olmayan bir qadınlar görünə bilərik. Bəli. Bu görünən tərəfimizdir. Bir də kamera bağlanandan sonra həyatla mücadiləmiz, həyatla vuruşumuz, mübarizəmiz. Orada bizdən soruşsaz, o xoşbəxt qadının zərrəsini tapa bilməzsiniz. Və həyatda iki dəfə çarəsiz vəziyyətdə qalmışam. Bir atamı itirəndə, çünki bütün bu yaratdığım Tahirə Məmməd qızı obrazını o məndə yaradıb. Ondan öyrənmişəm, arxamda bir güclü ata görmüşəm, məni hər zaman savunacaq, qoruyacaq, məni hər zaman yanlışlarımdan çəkə biləcək, nə qədər səhvim olsa belə əlini məndən çəkməyəcək bir təmənnəsiz sevgi görmüşəm. Mən həyatım boyu 48 yaşına qədər bir şey öyrəndim. Sevmişəm, sevilmişəm, aldadılmışam, aldanmışam. Yeganə bildiyim həyatın mənə öyrətdiyi bir həqiqət olub. Valideyn sevgisi bir dənə təmənnasız olur. Digər bütün sevgilərdə bir təmənna var. Ən böyük sevgilərin də belə təmənnası var. Sən sığal verməsən, sığal görməyəcəksən. Sən diqqət göstərməsən, diqqət göstərməyəcəklər. Sən qayğı verməsən, qayğı görməyəcəksən. Yeganə sevgi odur ki, valideyn sevgisi ki, o təmənna gözləmir. Bütün yanlışlıqlarından, bütün qürurlarından, bütün uğurlarından, bütün səhvlərindən səni qəbul edir. Mən atamın yataqda olan müddətində, xəstəxanada olanda bir yazılınla yazmışdım İlham. Və əslində bilirdim ki, bu son onun oxuya biləcəyi Tahirə Məmməd qızı imzasıdır və mənlə qürur duyurdu. Anam, digərləri məni çox adi görə bilərlər. Hə, Tahirə də efirdədir. Amma o mənim hər cümləmlə qürurlanırdı. Və atamla bağlı bir yazı hazırladım.
həkiminə bir təşəkkür. Elə bu dəqiqədə hal-hazırda Tahirə Məmməd qızı deyəndə atan sənin imzanda belə yaşayır və yaşayacaqdır. Və nə qədər nəfəsim var, adı doğrultmağa çalışacağım. Və o gün bir burada problem oldu. Mən Tahirəyə xəyanət eləyərəm. Mən Tahirənin yanlışlıqlarına imkan verərəm. Amma mən Məmməd qızı imzasına yanlışlığı yaraşdırmaram. Və mən bu illər ərzində ona köklənmişəm. O adı qorumağa köklənmişəm. O ada bir çamur olmasın yanlış, yəni ona özən göstərmişəm. Atam o yazını oxuyanda ötən gün bu dayıya baxanda ki, ağlamağını gördüm. Bir kişinin ağlamağı ağırdı, amma baxır nəyə görə ağlayır. Atamın gözündən bir yaş töküldü və mən aciz qaldım. Mən bilirdim ki, sondur. Çarəsiz qalmışdım ki, necə onu sağaltmağa. Yəni, həkimlərin də bəzən çarəsiz durumları olur da. Təbii. Artıq oradan o yana keçə bilmirsən. Və bir də... Amma bəzən həyatda çarəsizliyi ilə də barışırıq. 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 Baxın, mən xəstəliyim dönəmində ondan barışdım. Qalaraq. Oğlum əskərlikdə heç kimdən ümid yerim yoxdur. Mənə 3 ay zaman ayırıb, mənə 3 ay zaman tanıyıblar və o çarəsizliyi onda öyrəndim. Bir həftə heç kimin məndən xəbəri olmadı. Və mən bir həftədə öyrəndim ki, sən bundan barışacaqsan. Çarəsizsən, bilirsən ki, gedirsən. Nə eləyəcəyi və hansı qərar verəcəyi və bir yer tapa bilmirsən, bir ünvan tapa bilmirsən. Oğlumun bir zəngi məni tərpətdi. Məndən əsli olmadan soyuq bir ifadə işlətdim ki, yorulmuşam. Dedi ki, mənə bir nömrə, bir ünvan dinən səndən başqa. Ora üstün, mən səni yormaram. O ünvan yoxdur. Çünki övladımın məndən başqa güvənə biləcək, məndən başqa təmənnasız üstə biləcək bir qapısı yoxdur. Bax, o çarəsizlikdə bir güc tapırsan bəzən. Çarəsizlikdə bir özvə, bir sitəm tapırsan, bir üsyan qaldırsan özvə ki, dur, qalx. Sənin haqqın yoxdur uduzmağa, sənin haqqın yoxdur ağlamağa. Mən bugün ona görə ağlayıram ki, artıq bilirəm ki, güc tapmışam və sona qədər də mübarizə aparacam. Allahımdan bir dənə təvəqqim, mən oğlumun o bəy taxtında onu görüm, başqa bir arzum bəlkə yoxdur. İnşallah bəy taxtında da görəcəksin. Sonra deyəcəksin, Allah taladan onu istəyirəcək, nəvəmin qucağıma alın. Amma bütün çarəsizlərə bir sözüm, bir mesajım var. Arzudan arzularda olur. Bütün çarəsizlərə bir sözüm var. Ən gün doğmadan nələr doğur. Ən son nöqtədə belə bəzən ilahi o qədər böyük bir, müqəddəs bir varlıqdır ki, ən son nöqtədə səni sınağa çəkib, oradan səni qaytarmağa, əgər səhvlərin icazə verirsə, o qədər böyük günahlar işlətməmsənsə, sınaqdan çıxa bilirsən. Allah-u-Allah bağışlanmayan günahlar imkan yaratmasın ki, onu edir. Mümkünsüz heç nə yoxdur. Çox mümkünsüz saydığın bir şeylər sonra bir anın içində mümkün olur. Çarəsizlik bilirsiniz nədir? Peyman bəyən bayaq dediyi, körpə, məsum, hələ həyatı dərk eləməyən, hələ həyatın bütün o çirkinliklərini görməyən körpənin qabağında aciz qalasan və anan haradadır sualına cavab tapasan. O cavab yoxdur. Ən böyük çarəsizliklərdən biri bəlkə, bax, o həqiqətdir. O, əslində qalsa, o nətər deyərlər, çarəsizlik deyil. Mən onu acizliyi adlandırardım. Çünki bizim atalar sözümüz var. Bir ölümün çarəsi yoxdur. Yəni, hər şeyin çarəsi varsa, deməli, çarəsizliyin həlli var da, İran bəllim. Çarəsizliyin də həlli var, gərək onu da... 3 aylıq, 5 aylıq körpəyə sən çarəsizliyin ifadəsini izah eləyə bilməsin. Elə sizlərin danışdıqlarından yola çıxaraq deyərəm ki, çox vaxtı biz valideynlər ümumiyyətlə, evladlarının yolunda və bəzən də onlardan gücü alaraq, onlar səbəbkar olaraq çox çarəsizliklərin öhdəsindən gələ bilirik. Bizə güc verən onlar olur, bizi sövq edən də onlar olur.
bizi çaresizliğin hel olacağına inandıran da onlar olur. Ama vay o güne ki elə çaresizliğin səbəbi o evlad öz ola. Və yaxud güc alacağımız, çaresizliğe qalib gələcəyimiz o evlad yerində olmaya. Doğmaların zərbəsi kənar insanların zərbəsindən daha ağır olur. Çünki kənar insanların sənə eləyə biləcəyi ən böyük pisliyin belə cavabını verməyə bir nöqtədə güc tapacaqsan. Deməyə sözün olacaq, sistemin olacaq, yeri gələr. Sən də ona bir, necə deyim, düşmənçilik. O düşmənçilik də kişi kimi olmalıdır, qadınlığından, kişiliyindən asılı olmayaraq. Bir kişi kimi özündə güc tapıb, kişi kimi düşmənçiliyi apararsan. Vay o gündən ki, övladınla, ananla, atanla üzbəüz qalasan, bacınla, qardaşınla, doğmalarınla mübarizə aparmaq, doğmalarınla... Vay o gündən ki, seçim arasında qalasan. O seçimin qarşısında qalanda həqiqətən çarəsiz və aciz qalırsan. Çünki doğmanla mübarizə aparanda bəzən dayanmağa, susmağa, ağlamağa, diz çökməyə məcbur qalırsan. Tahirə, çox vaxtı... Elə bizi seçim qarşısında qoyan da doğmalarımız olur, seçim etdirmək məcbur edən də qohumlar olur, yaxınların olur, doğmaların olur. Bəzən də hətta elə bir şey olur ki, iki doğmanın arasında seçim etmək məcburiyyətində qalırsan, ya mən, ya o deyərək doğmalarımız da var. Mən analar tanıyıram ki, həyatımızda gördüyümüz hadisələrdən bir nəticə çıxardı, fikir yürüdürük. İki övlad qarşısında aciz qalır. Hər ikisi övladdır. Hər ikisi bətnindən çıxıb, hər ikisinə sığal verib, hər ikisinə zəhmət çəkib, hər ikisinə qayğı göstərib. Həyat bəzən elə məqamda o çarəsizliyini göstərir ki, iki övladdan birinə üstünlük verməlisən. Amma bir də bir həqiqətlər var, bir də bir həyatın reallıqları var, bir də bir həqiqətləri dilə gətirmək üçün bir cəsarət var. Bax, onda aciz qalırsan. Ona görə deyirəm ki, doğmaların sənə verdiyi əzabı, doğmaların sənə vurduğu o qamçını kimsə sənə ağrıda bilməz. Doğmalar sənə vurduğu ağrını bəzən bölüşə də bilmirsən. Bəzən özün-özünlə belə onu etiraf eləyəndə utanırsan, çəkinirsən. Çünki doğmanda axı yaxınındır, qanındır, canındır. Yadın sənə vura biləcəyi zərbənin cavabını vurmaq, qaytarmaq o qədər də çətin deyil. Sən övladına necə zərbə vura bilərsən?